videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Cənubi Qafqazda nəqliyyat kommunikasiya xətlərinin açılması ilə bağlı bütün məsələlər, o cümlədən Zəngəzur dəhlizi ətrafındakı mübahisələrin həll üçün ən yaxşı format Azərbaycan. Ermənistan və Rusiya baş nazirinin müavinlərinin iştirakı ilə yaradılan üç tərəfli işçi qrupudur. Axaraz xəbər verir ki, bu sözləri Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova deyib. Regionda nəqliyyat kommunikasiyalarının açılması məsələlərinin işlənməsi üçün ən optimal format Azərbaycan, Ermənistan və Rusiya müavinlərinin sədrliyi ilə 11 yanvarda yaradılan üç tərəfli işçi qrupudur. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.